İlham Əliyevin komandası kriz çözəcək güclə deyil. Bu barədə D18 hərəkatının sədri Ruslan İzzətli status yazıb. Stat: Koronavirus bir daha göstərdi ki, İlham Əliyev komandası kriz çözəcək güclə deyil. Artıq İlham Əliyevin qarşısında hansısa siyasi institut yox, xalq var. O xalq ki, illərdir yalançı inkişaf nağıllarını dibləyib. Bugün isə reallıq tam fərqlidir. İnsarçılıq nəticəsində ölkə iqtisadiyyatı çöküb, nəticədə apteklərdə adi maska və spirt tapılmır. İşsizlik faizi hər il aşağı düşür deyirdilər, ancaq mövcud vəziyyət göstərdi ki, reallıq başqadır. Hakimiyyət öz yalanlarının qurbanı olacaq, artıq xalq öz üstədir. Hakimiyyət indi nə edəcək? Çörək tələb edən xalqa da 5-ci kolon və ya anti-milli ünsür deyəcək? Dövlət çözüm üçün ihanə kampaniyası aparılmaz, dövlət üzərinə düşəni edər. Hakim Aliyə Məxsus Paşa Bank Gürcüstanda kreditləri 3 ay dondurub, amma Bakıda susur. Neft qaz asılığı olan Gürcüstan və Türkiyə kommunal xidmətlərdə xalqına güzəştlər tətbiq edir. Amma təbii ehtiyatları zəngin olan Bakı susur. Xalq artıq anlamalıdır ki, seçkiyə getməməklə, mitingə çıxmamaqla, siyasi qurumlara dəstək olmamaqla bu cür rejimin ayaqda qalmasına səbəb oldu. Nəticə də ortadadır. Statın sonu. Status TV. Kanalımıza abunə olun, videolarımızı bəyənin.